Son zamanlar qadınlarda ağciyər xərçəngi hallarında ciddi artım var. Bunun səbəbi siqaret çəkimi vərdişinin çoxalmağıdır. Türkiyəli Profesör Cəlal Tekinbaş qeyd edib ki, dünyada xərçəngdən ölümlərin ən böyük səbəbi ağciyər xərçəngidir. Xəstəliyin ən mühüm səbəbi isə siqaretdir. Qadınlarda siqaret çəkimi vərdişlərinin artması ilə əlaqədar bu xəstəliklərin onlar arasında da çoxalmağına səbəb olur. Əvvəllər xərçəng olduğunu bilmədən dünyasını dəyişən insanlar çox idi. İndi xəstəxanalarda tomoqrafiya, biopsiya prosedurları bu kimi müayinə üsulu ilə insanlar xəstəliyinin nə olduğunu anlayır. Elektron siqaretin daha az xərçəngə səbəb olduğu ilə bağlı deyilənlərlə razılaşmadığını ifadə edən Tekinbaş, elektron siqaret vərdişi ağciyər xərçənginə səbəb olan ən böyük faktorlardan biridir deyə qeyd edib. Ağciyər sağlamlığını qorumaq üçün mümkün çirklənmədən qorumaq və radioaktiv maddələrdən uzaq olmaq lazımdır. Əgər iş yerimizdə ağciyər sağlamlığımıza mənfi təsir edəcək tozla qarşılaşırıqsa, uyğun maska taxaraq işləməliyik. Ağciyərlərimizin və ürəyimizin tutumunu artırmaq üçün isə hər gün idmanla məşğul olmalıyıq, deyə həkim bildirib.